Səs Azərbaycan layihəsindən toy gəlir. Hə, Samirə? Hə, deyirlər ki, toy olacaq. Deməli, mərhələlər keçdikcə, bir də görürəm, Cəlal yaxınlaşır ki, nişanlandım, nişanımızdır, başım qarşı həyəcanlıyam. Nişanım var, nə gözəl, nə gözəl. Sonra Türkaydan xəbər çıxdı ki, Türkayda nişanlandı. Dedi, hamısı da Samirənin komandasının üzvləri də. Hə, maşallah, maşallah. Hə, mən elə bildim, Samirə xanım özündən danışır. İki qat həyəcan yaşayıblar da, o ərəfədən. Həqiqətən də elə şeyin oldu. Hamısı da özünü göstərirdi müsabiqə boyu. Səhətlər necə, subaydı yoxsa evlidir? Subaydı, hə, onu da keçək. Onu da keçək, Səttar. Keçək, Səttar, görək, hə, necədir vəziyyət. Buyur, Səttar. Təşəkkür edirəm. İlk səhnə təcrübəsi idi məndə. İlk dəfə idi ki, böyük səhnəyə çıxırdı. Çox həyəcanlıydım. Mən sonradan öz ifama baxanda əllərim görüm necə titirir. Onları baxıram. Orada olanlardan istəyirəm danışım. Mən oxuyuram. İlqar müəllim əlini qaldırdı. Dönəcəkən bir də gördüm, Samirə xanım döndü. Təbii ki, o an sevinirsən. Mən düşündüm ki, sən artıq bada getmədin də. Yəni, Samirə xanım döndü, sən artıq ona məxsussan. Amma fikirləşdim, niyə mənə yox? Yəni, mən də dönürəm. Ancaq ki, sonda İlqar müəllim də döndü. Çox sevindim, təbii ki. Hətta Samirə xanım orada hayf mənim əziyyətindən. Deməli, mübahisə aparam. Özüm öldürürəm. Axırda deyəndə İlqar müəllimdən çırpdım əlim ora ki, hayf mənim əziyyətindən bu qədər mübahisə apardım.